Rumıniyanın Xarici İşlər Naziri Titus Korlatian aprelin 25-də Heydər Əliyev fondu ilə tanış oldu. Qonağa xalqımızın ümumili lideri Heydər Əliyevin xatirəsinə yaradılan fondun məqsədi və fəaliyyəti barədə ətraflı məlumat verildi. Bildirildi ki, fond Ulu Öndərin zəngin irsini öyrənir və təbliğ edir. Müxtəlif sosial-iqtisadi, humanitar layihələr həyata keçirməklə Azərbaycanın tərəqqisinə, mədəniyyətinin inkişafına və tarixinin öyrənilməsinə kömək göstərir. Rumıniyanın Xarici İşlər Naziri ümumili lideri Heydər Əliyevin şəxsi arxivindən götürülən və onun fəaliyyətinin ayrı-ayrı dövrlərinə aid fotoşəkillərlə, habelə müxtəlif eksponatlarla tanış oldu. Fondla tanışlıq zamanı nazir Titus Korlatiana məlumat verildi ki, Ulu Öndərin hakimiyyətdə olduğu dövr Azərbaycan tarixinin ən şərəfli səhifələrindən biridir. Bugün beynəlxalq birlik tərəfindən ölkəmizin misilsiz uğurları kimi qəbul edilən sosial-iqtisadi inkişaf əldə olunan nailiyyətlər məhz ümummilli liderin fəaliyyətinin bəhrələridir. Qonaq fenomen şəxsiyyət Heydər Əliyevin həyatının ən müxtəlif məqamlarını əks etdirən və Azərbaycan tarixinin bütöv bir dövrü barədə geniş təsəvvür yaradan çoxlu sənədlərlə dünyanın tanınan siyasi xadimlərinin bəxş etdikləri hədiyyələrlə Ulu Öndərə həsr olunan kitablarla nüfuzlu elm, mədəniyyət və incəsənət xadimlərinin müstəqil Azərbaycan dövlətinin qurucusu haqqında fikirləri ilə tanış oldu, xarici ölkələrin liderləri ilə görüşlərdə çəkilən şəkillərə maraqla baxdı. Nazir Titus Korlatian fonddan zəngin təəssüratla ayrıldı.